O gelir deyən o. Aqropark ərazisindəki salınan intensiv bağlardakı bu ağaclar cəmi 1 il 4 ay öncə əkilib. Hazırda daxili bazarlarda satış üçün meyvə yığımına start verilib. Meyvələr isə gördüyünüz kimi həm görünüşsə görkəmli, həm də dadlıdır. İl yarım əvvəl salınan Yevlax Pilot Aqroparkının ümumi ərazisi 2855 hektardır. Buranın ilk rezidentlərindən olan Samir Xeyirbəyov aqroparkda işlərini meyvəçilik və tinkçilik üzərində qurub. Ona ayrılan əkin sahəsinin 40 hektarında intensiv meyvə bağı, 20 hektarında isə tinkçilik təsərrüfatı yaradıb. Meyvə bağından ilk dəfə məhsul tədarükünə başlanılıb. Bu bağ 2022-ci ilin fevral ayında əkilib. Hal-hazırda yığım gedən çeşid ərik çeşidinin perfect red çeşididir. Gözəl məhsul var bu il. Demək olar ki, 1 hektara 8-10 ton arası məhsul gözləyirik. Verimliyi çox gözəldir, rəngi, yəni torpağın şoranlı olmasına baxmayaraq, gilli olmasına baxmayaraq gözəl məhsul almışıq. Eyni vaxtda əriklə bərabər şaftalı yığımı da bizdə gedir, şaftalı yığırıq. Sözü gedən təsərrüfata 1 milyon manatdan çox investisiya yatırılıb, 11 nəfər daimi işlə təmin edilib. Mövsümü işlərə cəlb edilənlərin sayı isə daha çoxdur. 2 il müddətində burada çalışıram. Gördüyünüz bu bağlar Yevlax Aqropark sahəsində olan intensiv bağlar sayılır. Bugünkü gündə 8 heyət çalışır. İşimizə məmnunuq. İntensiv bağlarımız var. Bugünkü gündə gördüyünüz kimi meyvələr yetişibdir. Satış üçün meyvələr yığırıq hazırda. Biz də ki, işlə təmin olunmuşuq burada. Yevlax Pilot Aqroparkında meyvə bağlarından savayı 3000 başlıq ətli istiqamətli heyvandarlıq kompleksi üçün yem təminatı zonası yaradılacaq. Bundan əlavə şəkər çuğunduru, pivəli arpa, eləcə də pambıq əkiləcək. Aqroparkın ərazisinin 141 hektarını isə emal və sosial zona təşkil edəcək. Effektiv layihədir. Hal-hazırda biz layihənin ilkin başlanğıc mərhələsindəyik. Deyək ki, bu ilin yekununda daha çox ərazilərin əkinatına cəlb olunması nəzərdə tutulur və biz ilkin müraciətlər əsasında gördük ki, bu layihə daha çox fermerlərimizi cəlb eləyir. Nəzərdə tutulur ki, gələcəkdə belə bir layihələrin təkrarı həyata keçirilsin. İndiyədək Pilot Aqroparkda ümumi investisiya həcmi 26 milyon manatdan çox olan 7 sahibkarlıq subyektinə rezidenti statusu verilib. Bu rezidentlər tərəfindən 130 hektardan çox ərazidə əkin işləri aparılıb. Qeyd edək ki, Aqropark ərazisində istehsal olunan məhsulların beynəlxalq sertifikatlaşdırılması da nəzərdə tutulur. Elnur Tofiq, Elmin İsfəndiyarov, Cavid İsmayıl, Nuray Mustafa, ASTV Xəbər.